yakınlarına ki bir şehidimizin əvəzinə Allah əskərlərimizi, o əskərlərimizi, dövlətimizi, prezidentimizi qorusun. Bir əskərimizin əvəzinə ən azı 10 əskərin, onlardan 10 əskər cəhənnəmə vası olur. Və Ali Başkomandanımız bir mənalı şəkildə əmr və göstəriş verib ki, şəhidlərin qisası artırılmasından alınmalıdır. Və inşallah da alınacaq. Amma İslam vermədi. Və şükürlər olsun Allaha ki, şəhidlərimizin də bugünlər ruhları şaddırlar ki, torpaqlarımız düşmandan tamamən azad olub. Və bunlar hamısı kiçik təxribatlar nəticəsində balalarımızı qətlə yetirir. Və bugün